37 il keçəcək və Lətafət adlı sən bu studiyaya müraciət edəcəksən. Heç bir informasiyasız. Sən mənə bir informasiya vermisənmi bu studiyada? Ver. Verdiyin informasiya nədən ibarətdir ki? Atılmısan, bəli. Kimsəsizsən, bəli. Övladlığa götürülmüsən. Bəli. Sən övladlığa götürüldün 1980... 8-də. 8-ci ildə. Bəli. Onda sənin 3 yaşın var idi. Bəli. Atan? Hüseynağa Əlbeyoğlu. Hüseynağa kişi. Anan? Hüseynağa Şərəbanı. Şərəbanı. Hüseynağa kişi ilə Şərəbanı xanım yaşda olurlar. Bəli, 63 yaş atamın olub, 58 yaş anamın olub. Sənin taleyini işlədikcə, inan içimdə, bax, ürəyim, bəzən deyirlər, ürəyimi saxlayan iplər var deyirlər də, belə deyək, obrazlı dildə deyəndə. Və deyəndə ki, hər dəfə biri qopur. İnandırım səni ki, bu qızın taleyini mən işlədikcə, komanda ilə bərabər, əvvəla sizdən bu komandaya böyük bir alqış istəyəcəm. Əhsən sizə. Həqiqətən də. Hər dəfə, hər gün ürəyimdən bax bir tel qopur, ürəyim bax belə sallaqlı vəziyyətdə qalır, dəhşətə gəlirəm. Sən, İlqar, hər birinin həyatında böyük bir faciə. Hələ Vüqar, Vüqarı da qoşun zəhmət olmasa. Qoşun Vüqarı da. Nə idi bunların günahı? Niyə? Bax, siz bəzən sual verirlər ki, bəzən ekspertlərimizdə də belə bir sual yaranır ki, nə edəcəksən 37 ildən sonra o sənin qarşına çıxsa, nə edəcəksən? Mən belə yad adam olaraq içimdə bir sual var. Niyə? Nəyə görə? Nə üçün? Niyə mən? Niyə mən? Nəydi günahım, ayə nəmədə attın, ayə nəmədə, nəydi günahım? Bilmiyorum, acizsən, acizsən, qabağımda bəy gömdürə bilmirsən, acizsən. Amma mən balamı adım adım, ya ana, ana. Ona bir dənə su doğada bir jilip qoya bilirəm qabağına. O qriyyət var mı ondan? Bacarıram, çünki möhkəmim. Zalim əlim, sizə böyük minnətdarlığımı bildirirəm. Sarı müəllim, o qədər gözəlsiz. Vallahi, sizlərsən nə qədər kitablar yazılsa, şeirlər yazılsa... Lətafət, təşəkkür edirəm, amma bugün sənə bahar deməyəcəm. Bahar deməməyimin də bir səbəbi var. Mən sənə bahar deyə bilmərəm. Səbəbi səni dəhşətə gətirəcək. Nəyin ki səni, milyonlarla insanları... Mən burdan sənin qohum əqrabalarına da səslənmək istəyirəm. Mən dünən səsləndim. Mən dünən istədim. Mən dünən sizdən xahiş elədim ki, mən tapana qədər siz ortaya çıxın. Siz ortaya çıxsanız daha rahat olacaqdı, daha yaxşı olacaqdı. Mən dedim ki, mən tapana qədər siz çıxın ortaya. Səsinə səs verin. Çünki bu sizin qanınızdır. Nə Çeçindir, nə Tatardır, nə Uyğurdur, nə başqa bir millətin nümayəndəsi deyil. Sən tam qanınla Azərbaycanlısan. Azərbaycanlı qızısan. 38 ildən sonra bu dəhşətli faktları, bax, bu bizimlə sən komanda saçır. Səbirli ol. Səbirli ol. Yenə deyirəm, mən proqramı başlayanda sənə əbəs yerə bahar deməyəcəm.
Bu vaxta qədər ayaq üstə durmağı bacardım, şükür Allah. Lətafət, o hüzür yerini xatırlayırsan ki, hansı ki sən o hüzür yerindən çıxdın, qadınlarla bərabər mindiniz bir taksiyə? Bəli. Surət baxırda surət. Sən əgər mən çox yaxşı xatırlayıram, Lətafət. Bəli. Mən çox yaxşı xatırlayıram. Hətta istəsən o kadrları çıxardıb təkrar burada qulaq asdıra bilərəm sənə ki, mən səndən soruşdum eynən bax belə bir vəziyyətdə ki, Lətafət, o məsafə nə qədər idi ki, sən taleyini danışdın və sən mənə dedin ki, zirədən gəlirdik. Yox, mən saat yarımlıq yol idi. Zirə söhbəti oldu, orada xanım var idi. Sən dedin ki, saat yarımlıq yol idi. Problem yaratdı məndən ki, mənim adımı orada niyə çəkmirsən? Dedim, ay xanım, Allah mən sənə vaxtıykən o xanımın o qədər mənə. Lətafət, gəl həmin dəqiqəni bir daha xatırlayaq. Mən dedim ki, bəli. Sən maşında yad bir sürücüdür, qapıda maşını sürür, idarə eləyir, taksi sürücüsüdür. Təsadüfən dəvət olunmuş sürücüdür, gəlib sizi götürsün, aparsın, ünvanlarınıza düşürsün. Zəkasına da, zəkasına, bəli. Sifarişlə gələn sürücüdür, eləmi? Hə, noldur, noldur nə? Sən mənə nə dedin? Mən dedim ki, qızım, bu neçə dəqiqəlik məsafə idi ki, sən həyatını danışdın? Mən həyatımı ona danışmadım. İçərdəki qadınlara danışdın. Özümüzlə danışırdı problemlərimizi. Maşında sənlə bərabər gedən adamlara danışdın. Bəli. Və o da çöndü sənə dedi ki, mən sənin qardaşınam. Mən sənə qardaşlıq eləyərəm, maddi cəhətdə, fiziki cəhətdə, nə lazım olsa sənə köməkli gəlməyə hazırım. Mən bunu xatırlayıram. Sən də mənə qayıtdın, dedin ki, biz böyük bir məsafədən gəlirdik, amma bugün deyirsən ki, 15 dəqiqəlik yoluydu. O gün deyirdin ki, saat yarımlıq yoluydu. O xanım mənə çox zərb indirdi ki, indirmə deyə belə çox pis oldum ki, mənim adımı orada niyə hallandırdın, dedim, valla, mən orada, mən bir, o qədər məclislərə gedirəm ki. Kiminsə adım burada çıxdı. Niyə yalan dedin mənə? Problem yaradır, mənim üçün. Sən bilirsən mənə nə qədər yalanlar demisən. Sənin bütün bu yalanlarından sonra mən həqiqəti tapmışam, sən bilirsən. Hörmət mənada yalan danışmaq olar, utana bilib yalan danışmaq olar. Nədəsə bir problemli olar, çox olar. Sən hər sözü açıb demək olmur axı. Amma Rətəfət, sənin taliyinlə oynayan bir məcazi məsafə var da, orada yalan danışmaq olmaz, çünki sənə hər sözün uğrunda böyük bir komanda axtarış edir və o yalanları araşdırana kimi o kiminsə taleyini araşdıra bilər. Problem budur. Bu məcəz yalan deyil. Bax, mən Roza xanımın fikrinə dəstək olaraq bunu söyləmək istəyirəm ki, sənin dediyin yalanlar sənin həqiqətini açmağa imkan vermir mənə.
Seninle bağlı həqiqətlər bilirsən nə qədərdir? Yox, mən onun üçün maraqlı olmadı. Sən o günə qədər bilirdin ki, sənin, elə bilirdin ki, sənin ananın adı Nina'dır. Bəli, bəli. Və o rəhmətə gedib, onu da bilirdin. Bəli, bəli. Göy mənim üstündə rəhmətə gedib. Xeyr, xeyr. Bəli. Əsla belə deyil. Mənim adım Günay, belə deyil. Xeyr. Nə sənin ananın adı Nina'dır, nə də sənin adın Günay'dır. O qədər insanların ağzına söhbət eşidir. Sən söylədin ki, sən Çeçen qızı deyirlər, Tatar bəli, qızı bəli. Deyirlər, Ləzgir qızı deyirlər, atanın Naxçıvanlı deyirlər. Xeyr. Hər biri bir insan söz deyəndə mən hansını yadımda saxlayayım? Mən özüm xəstə biriyəm. Mən iki dəfə məni sudurğa tutub mən bura gələndə. Mən dünən axşam sudurğa tutub məni yıxılmışam. Uşaqlar kömək eləyiblər. Mən özüm xəstə adamam. Dərmanla gəzirəm. Ananın sağ olmağına inanırsan içində. Düzünü de mənə. Heç olmasa bəli, bunu düz de. Bəli. Ananın sağ olmağına inanırsan? 70% inanıram sağdır. Sağlığına da inanıram, dünyasının değişməyinə de inanıram. Çünki yuxularıma ki elə belə yangılı gəlir. Yangılı gəlir. Elə biləm həyatda yoxdur. Mən ona görə fəryad eləyəndə, mən ana qayğısı görmədim, ona görə fəryad eləyirəm. Amma mən balama necə anayam, onu bütün kənd bilir. Niyə sənin anan var idi? Səkinə? Anan, səni götürən anan? Şərəbanım. Şərəbanım. Bəli, bəli. Allah rəhmət eləsin, qəni qəni. Allah Kamilin qızıdır. Elə bir kişinin qızıdır ki, o haram, halal, ədalətlə iş görən kişinin qızıdır. Buyurun. Mən də müəlliməm, akademik sferanın adamıyam. Siz danışanda dərddən danışırsınız da, bəli. Düzdür. Bu qədər bəlağətli nitq nəyə lazımdır? Bu qədər bədiləşdirib, bu qədər sizin xəyalınız o qədər genişdir ki... Həyatın bütün kinolarla məxsusdur. Yox, kinonun oru dəxli yoxdur. Bir də sizə sual verəndə, ya ekspert olsun, ya aparıcı olsun, çalışın ona... Tam düzgün o istiqamətə lakanik da, yəni o deyən tamam. Cavab verir. Siz bax elə, Rus demişkən, vakrug okula, vakrug okula. Sizin bir məqsədiniz var, anonzu burada tapmaq düz deyil. Siz onun ətrafında o qədər çox uzaqlara gedirsiniz ki, o qədər çox fırlanırsınız ki, səmimi şəkildə anonzu axtarmaq üçün bizə yardımcı olun, ancaq lazım olan sözləri danışın. İnsan yalan danışar, bir süs açan bir dəqiqə. Adamın başına gülləni qoyanda, əgər bu... lüzumsuz, lazımsız bir yalandısa, niyə görə siz başı bağlı, inancda adamsız, niyə görə günaha batmalısınız? Mən ona görə çox təəccüb edirəm. Siz danışanda mənim beynimdə belə bir şey assosiasiya olunur. Görürsən, bu xanım hansın düz, hansın səhvdir, bilmirəm. Nədənsə, xanım, mən mənim beynimdə bu assosiasiya olunur. Yeganə mən bilirəm, bu Zar müəllimə güvənmişəm. Mən bu qapıdan içəri girmişəm. O başqa yox, söhbətdir. Anam, mən bax, sabah həyatda olmayanda balam əllərdə qalmasın, onu düşünmüşəm. Qızım, qulaq as, lətafət, qulaq as. Zar üstə sual verir, məsələn ki, siz hardan hara gedirsiniz? Bunun konkret bir dənə iki sözlə cavab verirsiniz. Neçə dəqiqəlik oldu? Konkret, 15-20 dəqiqə. Bax, mən bunu istəyirəm sizdən. Siz bir gündə 7 dənə, 6 dənə yerə gedirəm. Mən hansını yadımda saxlayım ki, bugün bir saat bundan qabaq mən hazır olmuşam. Mən başqa şeydən danışıram. Deyirəm, o siz o bəlağətli nitq var, o sizdə. Bura onun yeri deyil. Siz gəlmişsiniz, dərdi özü gətirmişsiniz. Bəli, əlbəttə. Səmimi şəkildə. Elə bil ki, siz bilirsiniz necə danışırsınız, elə bil bir şairsiniz, istəyirsiniz sizi məclislərə aparsınlar, bu şeirləriniz... Yox, valla məclislərə zədə getməm, elə bura gəldiyim nənə məclisə getdi. Şəxsən mənə elə təsir elədi ki, siz burada... Yox, estağfurullah, yox, yox. Siz istəyirsiniz ya mərsiyələrinizlə kimsə diqqətini çəkəsiniz. Qulaq asın da quzum, mənə elə təsir eləyir, siz belə olmaya bilər, mən dediyim demirəm ki, mütləq həqiqətdir, bu düzdür. Mənə elə təsir eləyir ki, siz məclis tutmaq istəyirsiniz, siz mərsiyələrimizi bizim nəzərimizə çatdırmaq istəyirsiniz. Sizin hədəfiniz anamızı tapmaq deyil. Bəli, əlbəttə ki. Anamızdan danışın. Ona aid bir şeyləri Zaura deyin, Zaura kömək olun. Mən 3 yaşım olum, mən Zavrata gələndə, mən deyə bilirəm. Bir dəqiqə, bax görürsünüz, siz xoşlamırsınız, belə türklər demişkən ingilis sözü də olsa, direkt xoşlamırsınız. Siz xoşlayırsınız, bax belə fırlanasınız. Siz həqiqət buradadırsa, həqiqətə burada qoyub hər yerə gedirsiniz. 1985-ci il, may ayının 20-si. Ən vacib tarixdir.
ən vacib tarixdir. 1985-ci il may ayının 20-si ən böyük faktımızdır. Əlimdə olan ən böyük faktlardan biri budur ki, buna inanıram, bu həqiqətdir. Çünki faktdır. Sən doğulmusan. Üç yaşında səni bir sayılı, 11 sayılı. 11 sayılı Buzovnadaydı, səhv eləmirəmsə. Deyilmi uşaqlar? Bir sayılı körpələr evinə verirlər. Xətaydakı 11 sayılı uşaq evinə. Daha doğrusu sən o internet evində böyüyürsən. Səni ilk olaraq veriblər bir başa doğum evindən. Necə qıydılar? Təzə doğulmuş bir körpə. Əl boyda bir körpə. Doğum evindən. Bir başa körpələr edin. Hələ orada talihim qara gəldi mənim. Sən indi o ananın, o ana bugün bu qapıdan içəri girsə, bax, mən zaur bu qapını açsam, o qapıdan gəlsə, səni doğulduğun gün bax o doğum evində qoyub gedən qadına necə isnişəcəksən, necə yaxınlaşacaqsan, nə deyəcəksən? Nə deyəcəm ki, niyə atdın məni? Sən 15 il sənə baxan qadına adı ilə müraciət edirsən bu studiyada. Şərəbanu xanım deyirsən. Şərəbanu deyirsən. Ana dedin mi o qadına? Bəli, demişəm. Amma ürəklə deməmsən. Və bugün səni doğub, bəlkə də çüzünü görmədən, nə qədər qəddar səslənsə də bunu deyəcəm. Görmədən aparın deyən bir qadın. Bu qapıdan gəlsə qəbul eləyəcəksən. 9 ay bətnində saxlayıb axı məni. Məni dünyaya gətirən bir səbəb. Sonra atacağım. Bilmirəm axı niyə görə atıb məni. Səbəbləri bilmirəm. Yətəbə, səndə bir problem var. Mən uşaq evinə atılım, uşaqları daha yaxşı tanıyıram daxildə. Sən niyəsə hər kəsin özünü müdafiə edirsən. Sənə can yandıranları... Belə deyim, umursamırsan, sanki onları boşluyum, mən güzel bir olmuşam. Nitki mənzim qutarım da. Onları sanki elə onlar böyütməliymiş də, yəni burada başqa variant yox olmuş. Amma xəyallarda, yuxularına acı gəlib girən, üzünü görmədiyin, sadəcə genini danışdığın və 9 ay bətnində gəzdirən insanı axtarırsan. Mən elə gəlsin o insanı elə belə axtarırsan, niyə? Mənim haqqımdır. Haqqından söhbət getmirik, qızım, bax. Sən onu bir seni axtarırsan, sadəcə suala, niyə? Niyə? Sən çünki suallara da elə cavab verirsən. Sən ön yargılı insansın. Amma bu, gözəl övlad böyüdə bilərsən cəmiyyətdə, gözəl ana ola bilərsən, gözəl dost ola bilərsən. Amma insanın bir psixoloji durum var, o genetik olaraq gələk. Heç bir bilmirik sənə valideyin sağdır, sağ deyil, olacaq, gələcək, olmayacaq. Amma bir problem var da. Yadında salıq, xırda yalanlar... Amma mən bu qapıya çox ümidlə baxıram. Hə, baxsın ümidlə. Ondan çox biz ümidlə baxırıq. Çox ümidlə baxıram. Amma xırda yalanlar həyatda böyük yalanlara insanı... Gəlməsini istəyirəm bu studiya o qadının. 37 ildən sonra gəlməsini istəyirəm. Mən çox rahatam ki, gələcək. Əgər həyatdadırsa, səsimə səs verəcək. Mənə maraqlıdır, gəldiyində sənin ilk sözün nə olacaq? O maraqlıdır mənə. Məni niyə attın? Deməyəcəm. Ancaq qucaqlayacağım, baxacağım, şikayət olun. Nətəbə, qurban olum sənə. Ana axtaran şəxs sual vermir, sadəcə sevgisindən bəhərlənir. O zavallı qadın nə vəziyyətə salınmışdı? Söhbət sənin anandan gedir. Sənin anandan gedir.
Lətafət. Onu o qədər döydülər ki, başına hava gəldi. Kənddə daşqalaq elədilər. Zülüm verdi ailəsi. Başını götürüb qaçdı Lətafətin anası.